Kardeşler yaradan yardayım onlar.
başdan yaradan yar bey bandan benim qəlbimin qiyməti qardaşım. Hər insan oğlunun arxası qəlbi, namusu qeyrəti vicdanı qardaşım. Atadır həyatın bir ehtiyacı, ana əzizdir bir babacım. Gözlün ışığa yarif başının tacı, heyrimin şerrin ziyneti qardaşım. Ay qaraldım, ay mənim torfi qardaşım, bu sövdün mənə səhv oldum. Ay qaraldım, ay dostum, bu sövdün mənə səhv insanlar. Hər zaman gələydi yarlaşa olmuşlar dinlenmez alakalı.
Çok sağ olun. Ben kameramında şu öldü, sen o mikrofonda ölme. Ne oldu ya? Ha, qənimətdir, ha, sənə soruşurlar. Toyuz var. Qənimət deyil, mən səttarsız getmirəm. Hə də, hə, mən səttar böyrümdə olmasa işlər zəyətdir. Tələm müqabilib, bə. Tövbi mənimdə sizə salamdır. Hə, toydan boydan varsa dün gəlsin. Hə, Abbasov Səfa, hə, o yaxşı kişisən sən, var olasan. Elbrus, Elbrus.